Salam əziz izləcilərim, salam elmirəm mlas kanalının dəyərli izləciləri. Biz bu gün hal-hazırda Mərdəkanda Əncirli deyilən ərazidə, Əncirli Marketin qarşısında 6 sotun daxilində 1 il belədim, 1 il bundan qabaq bir qışı görüb, yəni çıxmış, qışdan çıxmış bir evin təqdimatına gəlmişük. Mən bunu niyə deyirəm? Çünki yeni tikilib, inşa edilib müştərilərə təklif olunan evlər, deyirsən, biraz Keç şey olur ki deyirlər ki nə dağılacaq, nəsa olacaq. Yaxşı tikmirlər. E, o elə deməyək. Bugünkü gündə sağ olsunlar ev tikib satanlar və yaxud da xüsusi olan evləri satışa çıxardanlar. Hamısı şükür Allah evlərimiz hamısı keyfiyyətli tikilir. E, keyfiyyətli tikilib evlərimiz müştərilərimizə də təqdim olunur. Bu evimiz isə bizim 1 il sentyabr ayında tikilib qutarılıb, bazara çıxarılıb, sadəcə indi biraz qalıb. Müəyyən səbəblərə görə saxlamışdılar. Hazırda evdə yaşayış yoxdur. Yaşayış da olmayıb indiyə qədər. 6 sotdlu 220 kvadratdan ibarətdir. 4 otaqlı evimizdir. 2 yataq otağının özünün sanuzeli var, bir ümumi sanuzelimiz var. Mətbəx, qonaq. Biz isə həyətindəyik. Yerləşmə yeri də çox superdir. Buzovna Mərdakan yolu radara çatmamış, belə deyim. Bravo marketə çatmamış, sağ tərəfdə Anjelin marketin qarşısında yerləşir. Kürsülüdür, yerdən hündür bir 4-5 daşın üstündə inşa olunub. Görürsüz bura evin e, tam e, gör, görsənir evin qırağı, yolka ağacları, yaşıllıq zonası var. Evimizin qarşısında daşma hovuzu var, filtrli daşma hovuzu var. Əlavə olaraq həyətində bir sanitar qolfşağı inşa elib olunub. Burda isə bizim evimizin yanında isə manqalni, çababxanası var. Mən sizə indi göstərəcəm onu. Bu daşma hovuzdur. 7 metrənin 4.5 metrədir. Orda isə sanitar qovşağı var. Burda evimizin bөрündə, yanında e, su müvəqqəti belə deyim, həyətdə işləndən də istifadə eləmək üçün əlavə olaraq burada görürsüz, kababxana, manqalımız inşa olunub. Bir də evimizin bөрündə burada əl damı kimi otaqdır, bir də ki, kombi otağı burada yerləşir. Burada baxa bilərsüz, açım. Baxın. Bu da kombi otağıdır. Bir də əldax kimi istifadə ediləcək bir otaqdır. İndi isə keçək biz evimizin qarşısına. Onda sizə dedim ki, evimizin qarşısına terras inşa olunub. Kimdirsə ki, bisetka yoxdur evimizin həyətində. Bisetka evimizin qarşısında nəzərdə tutulub. İndi mən sizə göstərəcəm. Hətta ora televizorun kabelinə kimi çəkilib ki, yayda oturub dincəlmək üçün bisetkası yoxdur deyənə. Yoxdur deyənə Yəni tam olaraq deyim ki, yoxdur deyil. Baxın, bura bisetkadır. Terrasdır, evimizin qarşısında terrasıdır. Deməli, mətbəx qonaq otağından birbaşa qonaq otağının qarşısı. Görürsüz, orada baxın, televizor xətlərinə kimi bütün rozetkalar, yəni hamısı çəkilib, işıqlandırma qoyulub. Burdan biz qalxırıq indi hal-hazırda baxın, 5 biləkən yuxarı qalxırıq. Bura isə bizim mətbəximizin qarşısıdır. Yayda indi hal-hazırda saat Dörtdür, bura e, kölgə düşür, sərindir, sərin havası var. Burada oturmaq üçün və yaxud da burada oturmaq üçün istifadə edəcəy bir yeri var. İndi isə keçək, buyurun, evimizin içərisinə. Evimizin daxilində də sizi tanış edeyim. Biz hal-hazırda evimizin daxilinə keçdik, evimizin içərisinə daxilən keçən kimi enli, uzun bir, e, belə deyim, enli dəhlizi var. Dəhlizdən sağ tərəfdə bizim mətbəximiz yerləşir, sol tərəfdə isə qonaq otağımız. Biz mətbəxdən başlayıb qonaq otağında bitirəcəyik görüntünü. Keçək mətbəxə. Buyurun. Bura bizim mətbəximizdir. Mətbəx mebelimiz yığılıb. Bir dənə qalan aksesuarlar var. Hansı ki, onları da ev sahibi ona görə qoymur ki, istəyə uyğun olaraq kim alacaqsa, ev sahibi də алып qoya bilər və yaxud da pulundan çıxıb kim alacaqsa o, o insan da İnşallah alıb yerinə onları hamısını qoyulacaq. Amma qazı, suyu, işığı, hər bir şeyi daimidir. Burada telefon xətti də var, internet xətti də var. Bura isə bizim ümumi olaraq sanuzelimizdir, mərkəzdə yerləşən ümumi sanuzelimizdir. Buyurun. Burada bizim bütün e, evin istipolun aksesuarları, kranları hamısı bura yığılıb şkafın içərinə. İstipola aid olan. Bura isə bizim birinci yataq otağımızdır. Birinci yataq otağımızın özünün garderobu və öz sanuzeli var. İndi isə çay biz ikinci yataq otağına. Burada bu evin içərisində üç yataq otağından ikisinin özünə aid e, sanuzeli var. Burada bizim ikinci yataq otağımız, özünün sanuzeli Evimiz bugünkü gündə ev sahibi tərəfindən 310 min manata start olaraq, başlanğıc qiymət olaraq bazara çıxarılıb, müştərilərimizə təklif olunur. Bu da bizim 3-cü yataq otağımız. İndi isə son olaraq mən sizə qonaq otağını göstərəcəm. Bir daha ev haqqında sizə məlumat verim. Evimiz Mərdəkanda Əncir dilən ərazidə yerləşir. Əncirli marketin qarşısında, mərkəzi yoldan 200-300 metr məsafədə yerləşir. Yola yaxın, Bravo marketə yaxın, Polis Akademiyasına yaxın, dükan-restoranı, Vətən, təzə açılan Vətən restoranına yaxın olan ərazidə yerləşir. Bura qonaq otağımızın bayaq mən sizə göstərdiyim terrasın qarşısıdır. Burdan da birbaşa hovuza görüntü var. Burada isə belə bir qapılar var, hansı ki, açılır birbaşa çölə çıxmaq üçün. Yenə deyirəm, ev sahibi tərəfindən 310 min manat start olaraq, başlanğıc qiymət olaraq bazara çıxarılıb. Çox sağ olun, bizi izlədiniz, bizi izləməyə davam eləyin, like eləməyi, abunə olmağı, paylaşmağı unutmayın.